Səudiyyə Ərəbistanında Kral Salman bin Əbdüləziz Ər-Riyad, Məkkə və Mədinəyə karantin tətbiq edilməsi barədə göstəriş verib. Səudiyyə Ərəbistanı dünyanı axışına alan koronavirus pandemiyasına qarşı radikal bir tədbir görüb. İslam dünyasının ürəyinin döyündüyü Məkkə və Mədinədə karantin qərarı verilib. Qərara görə bu üç şəhərə giriş və çıxış qadağan edilib. Bundan əlavə zemzam içilən yerlər də bağlanıb.